İcraçılar müəyyən maraqları naminə vətəndaşlara qarşı tərəf kimi çıxış edir. Məhkəmə ədalətinə kölgə salırlar. Bu da sonda vətəndaşlarda Azərbaycan məhkəmələrinin ədalətli olması, obyektiv qərar çıxarmasına olan inamı azaldır. Dələduzluqla üzləşən Ağa Piriyev də məhkəməyə müraciət edərək haqlarını bərpa etməyə nail olub. Amma vətəndaş iddia edir ki, məhkəmənin qərarının icrası naməlum səbəbdən uzadılır. Məhz bu səbəbdən o verilişimizin qaynar xətti ilə əlaqə saxlayaraq üzləşdiyi haqsızlığın işıqlandırılmasını istəyib. Salam əziz izləyicilər, əziz dostlar, mən hamıya pozitiv, hamıya gözəl enerji, bəxş edən bir klonum, Aguşa, mənim o. Siz Qubada olmuşsunuz, Qubada asma kəndi, bəlkə də olmuşam. Salam, salam, necəsiz? Privyet, salam, hi guys. O, hamıya pozitivliyi ötürür, şənləndirir, əyləncə dolu anlar gülüş bəxş edir. Bəlkə də bir çoxlarınızın evində şənliyində olub, klon Aguşam. Amma əslində o, hamımız kimi qayğılarla dolu həyat yaşayan bir insandır, bəlkə çoxumuzdan da artıq. Bugün sizə şən klon Aguşadan yox, dələduzluqla üzləşən 31 yaşlı Ağa Piriyevin problemindən danışacaq. 30 illik klon fəaliyyəti zamanı topladığı halal pula ev almaq arzusuna düşən vətəndaş, təəssüf ki, bunu həyatının az qala ən böyük səhvi hesab edir. Belə ki, 2015-ci ildə Ağa Piriyev Bakının Yeni Günəşli qəsəbəsi V Massivi 13M ünvanında yeni tikilidən ev alsa da, sonradan həmin evin başqa birinə satıldığını öyrənir. Verdiyi pulu geri ala bilməyən Ağa 9-cu mərtəbədə yerləşən mənzillə təmin edilir. Ağa Piriyev mənzildə təmir işləri aparır və buna 26.300 manat xərcləyir. Sonradan məlum olur ki, o yenə də aldadılıb. Bu mənzildə digər şəxsə satılıb və Yeni Günəşli qəsəbəsi V Massivi 13M ünvanındakı 286 saylı mənzilin yeni sahibi Seyidov Mirasim Mirhəsənoğludur. Həmin şəxs hətta mənzilə çıxarışda əldə edir. Uzun-uzadı çəkişmələrdən sonra Ağa Piriyev 23 aprel 2019-cu il tarixində Suraxanı rayon icra şöbəsinin icra məmuru tərəfindən mənzildən çıxarılır. Dedi ki, mən vermirəm, hərə müraciət elə verməyəcəm. Yaxşı, mən də Suraxanı rayon məhkəməsini verdiyim. O məhkəməyə mən bütün sübutlar, faktlar, şəkillər, videolar, mənim ustam evi təmir eləyəndə hamısı var idi, məndə indi də var. Səs yazısı, o danışığımız diktafonda. Diska hamısını köçürdüm, yəni ona hamısını sübut olaraq, yəni onu təqdim edim hakimə. O məhkəməni uddum mən. O yanvarın 19-uydu, 2021-ci ilin. 21-ci. Məhkəmə mənə dedi ki, hakim dedi ki, 2 ay ərzində olunmalıdır. O da icra olunur, həmin o 21 minin ödənişi. Bəli, bəli, 23-üz. Mən onların idarəsinə zəng elədim, dedilər ki, gə məhkəmədədir, gə yoxdur, belə-belə, hər dəfə gə o tətildədir, nə vaxtsa çıxacaq tətilə. Rəng edirəm, SMS yazıram, reaksiya yoxdur. Heç olmasa bir insan telefon qaldırsın, bir sözü, adı boy verir, telefon götürmür, qaldırmır. Daha sonra Ağa Piriyev mənzilin təmiri ilə əlaqədar pul tələbinə dair iddia ilə məhkəməyə müraciət edir. Onun bu iddiası təmin edilir və cavabdehdən iddiaçının xeyrinə 20.103 manatın tutulması qərarı qəbul edilir. Amma qətnamənin 2021-ci ilin fevral ayında qəbul edilməsinə baxmayaraq, bugünədək o öz icra həllini tapmayıb. Məhkəmə qərarının icrasının gecikdirilmə səbəbini işin icraçısı İlxan Məmmədovdan öyrənmək istədik. Amma təəssüf ki, bir nəticə əldə edə bilmədik. Biz isə öz növbəmizdə Ağa Piriyevə, daha doğrusu klon Aguşaya bu kimi dələduzluq halları ilə üzləşməməsi üçün daha ayıq-sayıq olmasını və insanlara indən belə də xoş anlar bəxş etməsini arzu edirik.